Kanalıma ve yenileme hoş geldiniz. Bugün ayın 20'si çekilen bu video haberiniz olsun. Saxta sipariş 20'si çekmiştim. Bugün bir iki şey aldım. Oxudan. Oy Allah. Neyse. Göstərək. İlk olaraq ən çox belə məmnucukları çox xoşlayıram. Bunu aldım və qiymətlərini də deyəcəm sizə. Bunu mən 1 manat 10 qəpiyə aldım. Hətta göstərim. Çox qəşəngdir, yamıncıqlar çox qəşəng qoxur. Məncə indi açıb göstərmək istəyirəm. İnşallah istədiyim cürdür. Yəni sonra səhv çıxsa mən çox üzə bilirim arkadaşlar. Gerçəkdən diyorum. İnşallah istədiyimdəndir. Da mən içində saxlayarım bəlkə elə bunu. Həmişə hər şey nə aldığımda doğrayırdım, doğramayacağım. Oy nə qəşəngdir. Gözüm belə ayrılıqda qopur. Hem de ayrılıqda qopur. Çox qəşəngdir. Möhtəşəmdir. Bayıldım. Bəli, 1 manat 30 qəpiyə almışam bunu. Çox qəşəngdir. Bəyəndim, dəyər məncə. Sonra bunu 2 manat 60 qəpiyə aldım. Burada mıncıqlar, burada pilçik, burada bunlar, birisi də bu nədir? Şey hazırlamaq üçün stiker falan. İndi bunu da açacağım. Bunu indi açım mı? Bunu göstərib ən sonunda hamısını işlədəcəm. Ən son yox. Belə bir bloknot aldım. Sulu bloknot. 1 manat 30 qəpiyə aldım. Belə göstərim, ikisini də açım. Və çox vərəqli bloknotdur. Mən bloknot almaq istəyirəm belə. Çok qəşəngdir. Və belə də bu belə başlayır. Burada ilk belədir. Bunu göstərim sizə. Belə gəlir, belə çoxlu vərəqlərindəndir. Mən bunu saxta sifarişi falan belə qoyacağam, yazacağım içinə falan. Bu da 1.30'a paketini koyacağım bunu. Təbii ki, bu paketini saxlamayacağım heç vaxt. Aha, sonra bir tane şey var. Adam. Oha, Kəsən bıçaq. Bundan aldım belə. Çox qəşəngdir və bayıldım həqiqətən. Çox qəşəngdir belə. 1 manat aldım bunda. Və bir tane də şey aldım. A4 kağıt aldım. Göstərim. İçində 500 ədəd. Makyaj aldım. Çox ağırdı. Neysə. İndi sıra açam. İlk olaraq mən bundan çıxartmaq istəyirəm. Bu çox maraqlı gəlmə. Bir şey yoxdur və çox bir maraqlı yoxdur. Tez bunu paketini saxlamışam. İndi belə azıb koyacağam. Böyle qırağa qoyuram, sonra tullayacağım da. Bunu belə saxlayacağım. Bunu da tullayacağım. Nə lazımdır? Bunu da belə atıq qırağa belə. Məsələn, birini əlimizin üstünə yapışdıraq. Görək necə. Və bunu qopartmaq üçün biz sizdə qayçıyla kəsirik. Bunun qıraqlarını bir də əlinizlə qopardanda bəzən səhvliklərə yol açılıyor deyə mən əlimlə qopardım. Siz də nətər qoparsınız. Ay, indiki şəhdə dırnağa da bunu verək bəsək kimi qoymaqla. Oy, çox qəşəngdir. Möhtəşəm. Yerinə də qoyacağım çünki indi lazım deyil mənə. Çox qəşəngdir. Bunu bəyəndim. Maket bıçağını nətər yoxlayacağım. Təbii ki, bir dənə vərək götürüm, kəsim də onu. Məsələn, saxta sifariş verəyim. Yox, təbii ki, günlüyümdən də yox. Bu deyək, mənim paketlərim var. Bunları da kəsəcəm indi bir dənə. Böyle balaca bir şəkildə götürün. Bu tərəfə kəsirik də, baxın da. Oy, nə qəşəng kəsir, möhtəşəm kəsir. Həqiqətən bayıldım. Mən özüm də hazırlamışdım burada. Artıq mən öz həqiqi maket bıçağımda. Bunu hara qoyum bilmirəm. Burada qoyacağım qırağa, belə qalar, burada. Mıncıqlar getdi, bunu tullayacağım. Sonra bunu bloknota işləyirəm. Yəni yazmaq üçün də, yəni mən bunu belə heç nə eləməyəcəm. Bu belə qalsın, belə bloknot. Və mən ən maraqlısı olsam bunu denəyəcəm. 2 manat 60 qəpiyə çox maraqlı gəlir mənə. Bu arada bunu 1 manat 30 qəpiyə almışdım. Bunu bu 1 manat 30 qəpiyə idi. Hə, bu 1 manat 10 qəpiyə idi. Bu 1 manat idi belə deyim qiymətlərində. Bu da 2 manat 60 qəpiyə idi. Bu A4 kağızda A4 kağızı 5.50 idi. 1 manat 50 qəpiyə. İndi bunları açaq. Mən çox həyəcanlıyım. Bir istəməm heç vaxt
heyecanım itmir və bunun üstündəki şəkillərdən film eləmək olar. Mən bir dəfə də belə buna oxşar bir şey almışdı stikerdə. 1 manat almışdım. Ama değmezdi. Hiç qəşəng deyildi ama üstə filbis hazırlamaq olurdu. O çox qəşəngdir. Filbis hazırlayırdıq. Bunun da ağzını belə açaq. Da açdıq. Və çıxar. Oyda nəsə tükürdü içindəsin. Və çıxardım. Bunu da daxilini belədir. Biz də bunlar nədir? Yəqin bilirsiniz. Yəqin bilirsiniz də. Məncə bilirsiniz. Mənim düşüncələrimi görə bilirsiniz. Mən bunu tez bir dənə hazırlamalıyım. Mütləq mən dözəməliyim. Bunu pireyliyiblər. Başlarına da nətər pireyliyiblər. Çıxartmaq da. Görün nə qədər pireyliyiblər. Çıxartmaq da. Ay da dağıldı ya. Hamısı. Düzün üzerlərini qoyacağım mən. Evet. Bundan 3 dənə qoydular. Yaxşı 3 dənə. Ay 3 dənə bundan var mənim. Belə 3 dənə. Bundan da elə 3 dənə olmalıdır. Belə 3 dənə də həqiqətən. Ay çox şeydir. Stiker də nəsinə. Yəqin 3 dənə olar bundan da. Ondan stikerlə 2 dənə. Nəysə. Yəni də yaxşıdan. Bu da belə mıncıqlar çox qəşəngdir mıncıqlar. Nəysə. Gəlin bir dənə hazırlayaq da məsələm üçün. Bu ananaslıdır. Ananas. Ananasdan hazırlayacağım mən. Gəlin hazırlayaq belə. Bunun ucuna taxaq. Bəli, məsələn hansını bilmirəm. Bunu eləmək istəyirəm. Bu ananaslı çox qəşəngdir. Nəysə. İndi birinin ucuna ən sonda taxaq. Belə. Mən stiker yapıştırmaq istəyirəm buna məsələn. Böyle stikerler var bunun yanında yapıştırdım. Ay benim pinsetim var dostlar. Böyle götürdüm. Bunu böyle bunun üstüne böyle yapıştırdım. Sonra bunu böyle götürürüm. Kalsın bir bıraktı bu iki tane buna götürdüm. Ben en çok buna götürmek istedim çünkü bunlar çok qəşəng olur. Yine eline götürmeliydi. Bunu götürmem yeter olsun ki. Eline götüreceğim tam. Çok qəşənglər, ulduzlar falan diye çok qəşənglər dostlar. Ben çok beğendim. Buna da oldu. Buna qəşəngdir. Bunun üstüne yapıştırdım. Bunu beğenmedim çünkü çok da beğendim. Ben çok da stikerlemeyi sevmirəm. Ben bunu bilirim size de. Ben çok stikerlemeyi sevmirəm. Bu arada. Böyle. Hazırdım. Bunu da bırak yerine. Şimdi bunu pinset diyelim ben de. Neyse. Bunu böyle takar. Ay çok güzel oldu. Ay Allah. Gelmedi. Ay Allah. Ay Allah. Çok güzeldi. Çok güzeldi. Çok güzeldi. İyi ki de. Çıkarı. Çok qəşəngdir. Bunu da ben bunu günlüğüme takmak isterim. Çok qəşəng olar. Gəlin çıxaq hətta sizlerle birlikte arkadaşlar takalım günlüğümüze. Şimdi bunun tepesini götürüyoruz. Bunu şuradan tepesini sağlamaya çalışıyoruz arkadaşlar. Salamadık ama arkadaşlar. Evet bunu böyle salıyoruz arkadaşlar gerçekten. Şimdi bunu da bunun burasına. Bak çıkma. Bir çıkma ya bir çıkma. Hay Allah. Görüşürüz ya. Neyse. Ben bunu salıp çağırırım. Ben dostlar saldım. Demek ki şey oldu ya. Çok teşekkürüm var benim. Çok acayip. İçi suyla dolu günlüğü. Ay çok güzel. Neyse. Tamam. Bunu da başka bak istediğim bak özme. Hazırlıyorum teze. Yarın. Bye bye. Demeden. Burada bir nakış yazarız. Bu böyle çok oldu. Neyse.